Investas investisiya şirkəti sizi salamlayır. Dünya maliyyə birjalarında Avrozon iqtisadiyyatına dair nikbinliyin azalması, karantin tədbirlərinin uzadılması, eləcə də İngiltərə ilə Şimali İrlandiya mövzusunda danışıqların aparılması Avrodollar üzərində təzyiqləri artırıb. Eləcə də Almanya iqtisadiyyatına dair xəbərlərin mənfi açıqlanması Avrodollar cütlüyündə son günlər müşahidə edilən artım tendensiyasının zəifləməsinə səbəb olub. Əgər 1.2109 səviyyəsi aşağı doğru qırılarsa, enişlər 1.2074 və 1.2027 səviyyələrinə qədər davam edə bilər. İngiltərə ilə Avropa Birliyi arasında Şimali İrlandiya ilə ticarət mövzusu ilə bağlı keçiriləcək görüş öncəsi funt-dollar cütlüyündə artım tendensiyası zəifləməyə başlayıb. Əgər 1.3785 səviyyəsi aşağı doğru qırılarsa, enişlər 1.3751 və 1.3716 ədədlərinə qədər davam edə bilər. Dünya maliyyə bazarlarında risk iştahının artması fonunda etibarlı liman maliyyə aləti olan qızıla tələb azalmağa başlamışdır və nəticədə qızıl 1820 dollar həddinə qədər ucuzlaşıb. Əgər qiymətli metalın bir unsiya üzrə dəyəri 1820 dollar həddinin altına düşərsə, enişlər 1812 və 1802 dollar hədlərinə qədər davam edə bilər. Əlavə məlumatlar üçün investas.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestas investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.